Salam əziz dostlar, hörmətli poeziya şiir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube'da İlqar Tağıyev İlqar Unusluq kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 2515-ci görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun, fəlsəfi məzmunlu şiirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şiirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bu dəfə də sizlərə yalan, puç, əfsanə, gəldi gedər, fani dünya haqqında yazdığım şiirlər silsiləsinə bir şiir təqdim etməyə çalışacağım. İnanıram ki, bu şiir də xoşunuza gələcək, bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şiir belə adlanır. Yalan dünya, yalan dünya. Şair deyir, fələk çapır öz atını, kainatın hər qatını, dayandırmır saatını, gizlədir əsil zatını. Yalan dünya, yalan dünya. Sirri çoxdur, çıxmaz üzə, varın, yoxun, töküb düzə. Ömür vəfa etməz yüzə, yaş həddi qoyubdu bizə. Yalan dünya, yalan dünya. Həm seli var, həm də qarı, həm xarı var, həm də barı, düşməni var, həm də yarı, yoxdur əhdi, etibarı. Yalan dünya, yalan dünya. İtirmisən dostu, yarı, şəhri yarı, bəxti yarı, gəlil qarı saxla barı, əcəl zəngi çalan dünya, yalan dünya, yalan dünya. Əcəl zəngi çalan dünya, yalan dünya, yalan dünya. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unusluq kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salama, xoşça qalın.